Salam əzizlər. Hala saat 6-da mən gəlmişəm dükana. Hələ mühümü də. Bir dənə mövzu var, o da bazıqərdaniyə page-idir. Instagram həssasdır. Özdə fərqi yoxdur. Sənin VPN-in puludur ya iştirakı. Fərqi yoxdur, bağlı. İkisi IP ilə, ay keşfənin giysən kullan bağlı. Hələ bir də müşkül yoxdur. Biz qeytəyik. Bəli, əslən o müşkül qabağa gəlməsin. Fəqət bir dənə tənzimatı var. IMEI-dən bir tənzimat qoşmaq deyil. Fəqət bir dənə tənzimatı page-ündə qoyacaqsan. Mən fəqət o tənzimatla indi hansı işvənlə giyəm, müşkül eləmir. Fəqət bir dənə tənzimat ehraz hüviyyətdir. Xoп. Xoп, bu da VPN nə mənadır? Onu roşan elə. Xoп. Gedərin istəyir. Tənzimat. Account Center, bu da password və əmniyyət. Bu da bir dənə ehraz hüviyyəti du amili. Hala bu qabaqca iş verəydi, bəli indi yox. Bu da özü bir dənə qozinə gətirib ehraz hüviyyəti selfie. Bunu vururuq. Hesabı intikhab elsən. Hala WhatsApp-dan bizə bir kod gəldi. Şayad PM-dən gəlir sizə. Xoп, bu qismətə gələndən sonra bu da bir dənə upload. Hala mən qabaqca birini upload eləmişəm ona görə özüydü. Upload a selfie. Bu da qəvanini deyir ki, necə tutacaqsınız bu cücü. Start. Xoп. Bu da kamil üzvə saat tutacaqsan. Özü təşxis ver. Cəhətdə ya. Xoп. Sən bu PC fəqət ehraz hüviyyət eləsən, ondan sonra da əslən müşkülü qabağa gəlmir. Bu da zəxirə olur, ehraz hüviyyətin zəxirə olur. Əslən page-ün bina bə hər dəlaili getdi. Sən bu qozinə nə eləyə bilirsən, gətirsən. Sən demək olmaz. Bəli, əslən müşkülü qabağa gəlməz. Hala, upload olandan sonra tərətdə olacaq, zəxirədə olacaqdır. Hətmən bu zəxirə peyamın görün ondan sonra. Tamam. İndi bizim ehraz hüviyyətimiz səbt oldu. Bundan sonra kullan müşkül qabağa gəlməz.